Vasif Əsədi iki gündür bir saylı Bakı ərazi məşğulluq mərkəzinin qarşısında təkdamlıq aksiya keçirir. Pandemiya ilə əlaqədə hökumətin işsiz vətəndaşlar üçün ayırdığı 190 manat yardımı ala bilmədiyinə görə etiraz edir. Mən burada tək bir nəfərlik aksiya keçirdirəm. Tək canıma. Gecəni də burada qalmışam. Özləri də bilir. Özləri də görüb ki, mən burada ancaq deyirəm ki, mənim 190 manatımı verin. Prezidentimin mənə verdiyi 190 manatı mənimsəməyin. Ay bala, verin mənə. Vasif Əsədi deyir ki, 190 manat xəbərini eşidə-eşitməz Yasamal rayon məşğulluq xidmətinə üst tutub. Məşğulluq mərkəzinin müdürü Məmməd Ələkbərov ona işsiz kimi qeydiyyatda olduğundan yardım almaq üçün onlayn müraciətə ehtiyac olmadığını deyib. 23-cü şu vaxt bitdi. Onlar məni arxaya saldılar ki, get 3-ü gələcəksən SMS, get 5-i gələ. Onda deyirdilər ki, get keç də. Ya da deyirdilər ki, sənə düşmür. Get 3-ü gələrsən, get 5-i gələrsən, get 15-i gələrsən. Məndə rahat saldılar ki, narahat olma. Sən bizdə 3-4 stat su var da, mən dedim, mən var da. Qardaş, keçim, yox lazımdır. Keçsən də dedilər. Onsa sənə SMS gələcək ki, siz artıq qeydiyyatdasınız. Mən axı rəsmi adam deyiləm, mən inanıram da, qurban olum sizə. Mənə nə deyir? Mən bu küçədən keçən adam deyir ki, rəsmi şəxs deyir mənə. Mən 2 ay daha otururam evdə. Mən başqa yerdən günümüz düşən adamam. Mən başqa yerdən gəlirim yox. Mən Məhəmməd mənə aldatmaq üçün mən 2 ay oturmuşam evdə. İndi zəhmət çəksin, çıxsın mən pulumu versin. Mən 3 gündür buradayam, heç yana tərpənmirəm. Günün istənilən 24 saatında gəlib məni yoxlaya bilərsiniz. O, restoranlarda animator kimi çalışırdı. 2 ay karantin dövründə iş yerləri bağlandığından gözünü 190 manata tikmişdi. Gecəni məşğulluq mərkəzinin qarşısındakı oturacaqda keçirib. Haqqını tələb etmək, səsini eşitdirmək üçün tək başına keçirdiyi aksiyanı davam etdirmək istəyir. Dedim bəlkə sesimi kimsə başa düşər, müdürə telefon açarlar ki, bir vicdanın oyansın, gəl. Şəxsən Leyla xanıma müraciət etmək istəyirəm, Anar Ələkbərova müraciət etmək istəyirəm, prezident aparatı. Mənə kömək etsinlər. İqtisadçı ekspert Natiq Cəfərli deyir ki, vətəndaş məşğulluq xidmətində işsiz kimi qeydiyyatdadırsa, onlayn müraciət etmədən də yardım almağı iddia edə bilər. Məsələ ilə bağlı məşğulluq xidmətindən kameramıza açıqlama verən olmadı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi açıqlayıb ki, COVID-19 epidemiyası ilə bağlı yaranan karantin rejiminə görə aprel və may ayları üçün 600 min vətəndaşa 190 manat birdəfəlik yardım ödənilib.